İctimai yaşam müəssisələrində mənşəyi məlum olmayan ət məhsullarının istifadəsinə qarşı nəzarət gücləndirilib. Qida Təhlükəsizliyi Agentliyi İctimai yaşam müəssisələrinə, o cümlədən restoran və şadlıq saraylarının məsul şəxslərinə xəbərdarlıq edib. Qurumdan bildirilib ki, son günlər aparılan nəzarət tədbirləri zamanı bəzi ictimai yaşam müəssisələrində və şadlıq saraylarında mənşəyi məlum olmayan, eləcə də baytarlıq arayışı və ya baytarlıq şəhadətnaməsi olmayan ət məhsullarının istifadəsi faktları aşkarlanıb. Bu səbəbdən yalnız baytarlıq nəzarəti təmin edilmiş, rəsmi qeydiyyatdan keçmiş heyvan kəsmə məntəqələrindən baytarlıq sənədləri mövcud olan ətlər istehlaka təqdim edilməlidir. Məlumat üçün bildiririk ki, ölkə ərazisində heyvan mənşəli məhsulların dövriyyəsi və istehlaka təqdim edilməsi zamanı mütləq şəkildə həmin məhsulların baytarlıq ekspertizasının keçirilməsini təsdiq edən baytarlıq sənədlərlə müşahidə olunmalıdır. O cümlədən ölkə ərazisində ixal olunan heyvan mənşəli məhsullar da yüksək risk qrupuna aid edildiyi üçün risk əsaslı yanaşma tətbiq edilməklə həmin məhsulların sınağa aparılır və müvafiq ixal sağlamlığı aktı ilə təmin edilir. Və ölkə ərazisində fəaliyyət göstərən yaşayış obyektləri, o cümlədən xüsusən şadlıq evləri, restoranlarda istehlakçılara təqdim olunan hər bir heyvan mənşəli məhsullarında qeyd olunan müvafiq sənədləri təmin olunaraq istehlakçılara təqdim edilməlidir. Agentlik istehlakçıları heyvan mənşəli ət məhsulları alarkən və ya ictimai yaşam müəssisələrində istehlak edərkən müvafiq baytarlıq sənədlərinin mövcudluğunu tələb etməyə çağırır. Agentlik tərəfindən artıq bütün ölkə ərazisində fəaliyyət göstərən ictimai yaşam müəssisələrinə, xüsusən də şadlıq evlərinə və restoran sahiblərinə müvafiq xəbərdar edici məktublar göndərilmişdir. Və orada istehlakçılara təqdim olunan heyvan mənşəli məhsulların müvafiq baytarlıq sənədləri təmin edilərək satışa təqdim etmələri nəzərlərə çatdırılmışdır. Bildiririk ki, agentlik tərəfindən artıq bu sahədə müvafiq reydlər, nəzarət tədbirləri həyata keçiriləcək. Həm aparılacaq planlı və planlanan yoxlamalar zamanı, o cümlədən aktiv sistemi üzərindən izlənmə əsasında həmin məhsulların müvafiq sənədlərinin tələb edilməsi həyata keçiriləcək. Qeyd edilib ki, qanunvericiliyin tələblərinə əməl etməyən müəssisələr barəsində inzibati tədbirlər görüləcək. Nərmin Məmmədhəsənli, Xəzər xəbər.